Səhərimiz bir daxilə olsun əziz tamaşaçılar. Verilişimiz öz axarı ilə davam edir. Sualımızsa telefonla nə qədər danışırıq? Üzr istəyirəm, mövzumuzsa telefonla nə qədər danışırıq və telefonla danışıb zəng edib öz fikrinizi bizə bildirə bilərsiniz. 022 31 50 044 nömrəsi ehtiyarınızdadır. Həkim qulağımız var və telefonla çox danışan gəncimiz Vaciq də bizimlədir. Qonaqlarımıza da sual ünvanlaya bilərsiniz və özünüzün Başına gələn hər hansı bir maraqlı hadisə varsa, telefonla bağlı buyurun bizimlə bölüşün. Vay, çox danışırsan telefonda. Maraqlı hadisə olubmu telefonla danışarkən başına gəlib? Yəni maraqlı hadisələr çox olub. Əslində mən telefonla danışanda, yəni o qədər maraqlı mövzular ətrafında söhbət eləyirəm öz dostlarımla, tanışlarımla. Yəni olub, bəli. Gördün nə düşürümünə səbəb ol, belə gözləmədiyim bir hadisə baş verdi və çox təəccübləndirdi səni. Tam üçüncü şəxsin xəttə düşməsi, nə bilim belə maraqlı. Yaqın bir... səf gedən SMS. A, <laughs> təf gedən SMS-lə də çox olubdu. Və əslində olurdu. bir dəfə səf SMS göndərmişəm, amma yəni ki, bəxtimdən həmin SMS gedib, yəni səf nömrəyə çatmışdı, amma onun qarışdığını ala bildim də, yəni. <laughs> yəni özüm nə tə istəmədən göndərmişdim. Belə hallar olur telefonda danışarkən xoşa gəlməz. Həkim, siz özünüz necə telefonla danışmağı sevirsinizmi? Ünərsində siz də işdən əlaqədar danışırsınız yəqin telefonda. Mən zəruri hallarda danışıram, zəruri hallarda. Bəzən ə, xəstələr zəng eləyir, müvafiq məsləhətlər olur. Bəzən də işgüzar danışıqlar. Sadəcə olaraq işgüzar danışıqlar başqa bir tritsə monster və həkim ə, xəstələr müraciət edirsə və siz xəstələrə onun hansı səbəbdən bu xəstəliyə tutulmasını yəni ki izah edirsiniz. Və belə bir səbəb olubmu ki, sırf o səbəb bu xəstəliyin səbəbi məsələ tel telefon olsun. Və onu da xəstənin özünə deyirsiniz ki, siz telefonda çox danışırsınız, ona görə sizə bu xəstəlik yarandı. Sözün düzü, elə bir hadisə baş verməyib. Yenə də deyirəm, siz sağ olun. Belə aktual mövzuları siz meydana gətirirsiniz və indən sonra hər halı qulaq asıb da təbii ki, telefonun zərərlərindən maraqlanacaq, müraciət edəcəklər olubdu. Yəni iş otağına telefonda yox, iş otağına kifayət qədər gənclər səbəbsiz baş ağrılarından müraciət ediblərlər. Səbəbsiz baş ağrılarından. Təbii ki, izah eləmişik ki, telefondan çox istifadə etməyin. Eyni zamanda kompüter qarşısında əsasən şəkildə çox oturmayın. Vacib hallarda oturun. Onu izah eləmişik. Ə, gənc nəs nəsil daha çox deyirlər müraciət edir telefonlara, xüsusilə olaraq mobil telefonlara. Və ətrafında elə insanlar var mı ki, onlar səndən də çox danışırlar telefonda? Və baxırsan və onu deyirsən ki, mənə şükürəndir belə. Hə, əlbəttə ki, var elə insanlar var. Yəni ə, hətta ə, bəzən elə olubdu ki, mən onlara yəni bir məsləhət olaraq demişəm ki, nə qədər danışırsız, az danışın. <laughs> Amma cavabında ə, bunu eşitmişəm ki, sən özün niyə danışırsan? Sən də özün də çox danışırsan və Belə olanda artıq deməyə bir söz qalmır. Və belə ki, həkim e, yəni in, mənim yenə qədər az da olsa məlumatım var idi telefon ziyanlarından, amma bu gün daha ətraflı öyrəndim və çalışacağam ki, bundan sonra daha istifadə edim telefondan və öz həm yaşlarıma və gənclərə müraciət elyərdim, hətta məsləhət verərdim ki, normalara uyğun, yəni normalardan qırağa çıxmasınlar. Ən azından öz sağlamlıqları üçün Hər yani, halda özün qeyd etdin ki, bilirdin ziyanlı tərəfə. Yani, Bəs bilirdin niyə belə etbirdin buna? Hop, bu <laughs> sual maraqlıdı həqiqətən. Bu cavab yani, maraqlıdır. Bu sualın mən cavabını yəni verə bilmərəm. Bu yəni özündən asılı olan bir şey deyil. Hə. Parmasi aldı etmək üçün təbii ki, bəzən biz istifadə edirik. Mən özüm də istifadə edən telefondan indi elə dayanmışam ki, səndənizdə sanki mənə kimi telefon istifadə edirəm, mən də istifadə edirəm telefondan və ə, tək telefon deyil, həqiqət siz vurğuladınız, elə həqiqətən elə vasitələr var ki, biz onun ziyanını bilirik və elə bilərəkdən ondan ə, lazım olan ə, dan artıq səviyyədə biz istifadə edirik və öz o ziyanı sanki özümüzə qəbul edirik ki, ə, əsas odur ki, biz bu bizə daha doğma gəlir və daha doğma az gəlir. Və telefon artıq bir çox insanın yaxınına çevirib, dostuna çevirib. Ə, hətta gecə telefonla ə, birlikdə yuxuya gedən insanlar var. Səhər telefonla ayılan insanlar var. Düzdür, telefonu tək biz ə, danışıq vasitəsi kimi istifadə etmirik. Ə, başqa ə, texnikanın inkişafı telefondan saat kimi istifadə etməyimizə, hətta hesab, hesab maşını kimi istifadə etməyimizə, zəngli saat kimi istifadə etməyimizə də bu kimi xüsusiyyət dəri və digər sən vurğuladın ki, məs internetlə biz dünyaya çıxırıq telefon vasitəsilə. Bu e, keyfiyyətləri də var. Təbii ki, çox yaxşıdır. Kəlimizin altında yə, bir xırdə bir quruğu ilə biz bir çox işləri görə bilirik. Hə, e, yəngi siz də razısınız bu fikirlə, Əli e, bəy. Təbii ki, indi biz burada müzakirələrdə demirik ki, telefondan istifadə edə bilməyin, kompüterdən istifadə edə bilməyin belə verlişin önündə də deyilir. Artıq biz özümüz informasiya ölkəsiyik bir az internetlər ucuzlaşacaq, telefonun tarifləri dövlət səviyyəsində ucuzlaşacaq və biz istəyirik ki, əhali, əhali sadəcə olaraq belədək də ə, konsentrasiyon şəklində bu məsələdən istifadə etəsinlər. İfrata varmasınlar. İfrat olmasın. Olduqca zərərlidir ifrat və Tahir Bozalqanlı adında tamaşaçı yazıb ki, salam Yusif və Hüseyn necə? Hər birinə salam verirəm. Çox sağ ol Tahir. Həmişə olduğu kimi çox gözəl mövzunuz var və mövzumuza fikrim belədir ki, mənə imkan versələr heç telefondan ayrılmaram. Təşəkkürlər yazıb. Biz də təşəkkür edirik Tahir bəy. Həqiqətən bəzən olur. Biz biz telefondan çox danışırıq və valideynlərin bizə qarşı hərəkətləri olur və sərt reaksiya verirlər ki, az danış. Və biz sanki onda bizi məcbur edirlər, biz ayrılırıq telefondan və yaxud digər Hansə bir vasitələr var ki, onlardan və sonradan oturub düşünürük ki, həqiqətən də 2-3 saatımız biz boş yerə və telefonda belə danışıqlar da var. Artıq söz tapılmır. Yəngi siz də şahid olmuşsunuz. Söz tapılmır sadəcə olaraq danışmaq xatirinə danışır. Bax bu nədən irəli gəlir? Mən özümə artıq ağlı uduçilik var da, telefonomaniyadır da bu. Bunun adını belə qoyaq. Amma yenə də deyirəm, o orta məktəb şagirdləridir. Bu gənc insanlarda böyük dövlətlərdə hətta məktəblərə, məktəbə qədər o, o məktəblər məktəb yaşını bitirənə qədər, məktəb vaxtını bitirənə qədər hətta telefona yasak da qoymaq fikirləri var. Ürək artıq o fikirlər daha səslənir. Bilirsiniz nə demək gedir söhbət? Söhbət o sadəcə deyim ki, yox o deyim. Mən çox danışmağa meylliyəm. Bunu gülə-gülə demək yox. Bu gənclərin, bu gənclərin hafizəsi, yaddaşı, kitabı mənimsəmə qabiliyyəti, bunlar hamısı pozulur. Bunların hamısı pozulur. Yəni ki, lazımsız enerji sərf eləyir də. O, o ağludəcilik mən qəti şəkildə inkar eləyirəm ki, o olmasa məsləhətdir. Bəs telefonla bir e, həkimimiz sizə sual verirəm, yəni dünya görüşümüzü artıra bilərikmi? Hardasa. Təbii ki, telefonla telefonun özü, hətta internetdir. Bax cənzimiz də dedi. Telefonun informasiyamızı artırır da belə telefon bizə çox vacibdir. Telefon da qədərincə çox... vacib olduğu qədər biz yanlı tərəfləri də vacib. Ziyanlı tərəfini hökmən düşünmək şükür. lazımdır. Özü də ziyanlı tərəfi axı təriqatların nəticələrini deyirik burada sizə. Siz hələ başqa səhmdə o uzaq nəticələrin müəyyən hissələrini demədik. Sonsuz döyüq cinsi sferada zəifliklər və səbəblə çox böyük belaları var. Səbəpsiz uzun müddətli danışıqlar, lazımsız danışıqlar insan orqanizminə çox mənfi təsir eləyir. İndi onun o əgər imkan olanda bu qarşısını almaq mümkün daxilində nəyin edilmək lazımdır? Orda 5-10 kəlmə digər üçün nəyi nə iləmək lazımdır ki, nə lazımdı ki, bir qədər zərərlərdən. Təbii ki, lazımlıdır ki biz onu izahlaşdırılsın, vəziyyət oxunacaq. Hələ bu günkü bu dəqiqəki mövzumuz vaxtın məhdudlaşdırılmasından gedir. Başqa hələ bəsələr də eləmək lazımdır ki, insanlar sadəcə olaraq bu zərərərdən bir qədər uzaqlasınlar. Və Vasif e, mən, həkim də qeyd etdi ki, müəyyən bir dövrdə hansısa yaş həddində olan uşaqlara, məktəblərə qadağa qoyulur telefon. İndisə hansı bir qadağa var? Məktəbdə oxuyursunuz. Bəli, məktəbdə qadağa var telefon gətirməyə, yəni dərs vaxtı. E, yəni bu əslində məncə lazımdır. Çünki ə, ən azından məktəbdə olanda belə biz telefondan ayrı qalırıqsa, bu özü də bir şeydir. Yəni onsuz da masaxtabdan çanarda biz həmişə telefonla bir yerdə oluruq və telefondan həddindən artıq çox istifadə edirik. Yəni mən buna nəzərdim, yaxşı baxıram. Yəni bu lazımdır. Bəs siz əməl edirsinizmi o qadağaya? Yoxsa telefonu al. Bəli, mən əməl edirəm. Telefon aparmırsınız məktəbə? Yəni məktəbdən kənarda telefonla danışırsınız və mən inanıram ki, kimsiz də təsdiqlərsiniz, indiki gənclərimiz, məktəblilərimiz var. Həqiqətən elə məktəbə sinif otağına daxil olarkən telefonla daxil olurlar və hətta müəllimin bir neçə dəfə ona qarşı addım atmarına baxmayaraq yenə də öz əməlinə çəkilmir və telefonla danışır və telefondan istifadə edir və çox gözəl də qeyd etdiniz ki, fikir yayınlığına və zehni zəiflətmə tərəfindən də insanlara təsir edir. Bir mənalı şəkildə artıq sübut olunub ki, o, konsentrasiya pozğunluğu, yəni yadlaş pozuntuluğu, o, beynin fəaliyyətinin müvəziyyət pozuntuluğuna gətirib səbəb olur və uşaqlarda mənimsəmə azalır. Mənimsəmə düzdür, digər sferada informasiyalar artır, əsas məsələ tədris mənimsəmələri azalır. Çox istifadə edən uşaqlar da buna valideynlərin, məktəb rəhbərliyinin olduqca diqqətli olması lazımdır. Hansısa tədbirlər görülürmü ki, bax bu telefondan insanları bir qədər yayındıraq, hansısa bir tədbirlər təşkil edə bilə, bilərlər, təbii ki, kütəb informasiya vasitələrinin üzərinə çox şeylər düşür bu məqamda və belə elə bu mövzu ətrafında bu gün bizim müzakirə etməyimizin bir çox insanların nəsə ibrət götürməsinə ə, xidmət edir. Bəs belə rayon səviyyəsində olub ki, hansısa bir tədbir keçirilib ki, telefonla qədərində danışaq, yəni bu ə, kimi aşılamalar olsun. Olubmu belə bir şeylə? Yəni Elçə dolub amma mən xəbərim olmadı yəni. Xəbərim, xəbərim olmadı. E, və sən e, boş vaxtını, azsa vaxtını telefonda danışmaqla keçirirsən? Mən belə deməzdim. Yəni boş vaxtlarımda bəzən mən yəni başqa işlərlə məşğul oluram, amma yəni çox vaxtımı bəli, telefonla danışmaqla yaxud internetdə olmaqla keçirə yəni, bilərəm. Artıq adət halını alır bəzi məqamlarda. Bu Hüseyn, sualım var hə. izafələmsə. Buyurun. Mənim də bir sual vermək istəyirəm. Elxan müəllim. E biz əgər bu telefonun verdiş halını almışıqsa, telefonla danışmağı və yaxud ö, telefonla internetə belə daxil olmağı biz nə ilə məcburiyik ki, bundan uzaq durmalıyıq? Yəni necə edə bilərik bunu? Əgər alınmırsa bu bizdə. <laughs> Sadəcə olaraq o Ə, üzr istəyirəm, nikahatını tərgitmə üçün iradə lazımdır. Bu telefonu söhbət telefonu tərgitməkdən yetmir. Sadəcə vaxtı məhdudlaşdırmaq hasandır da, lazımsız vaxtda danışmamaq lazımdır. Uzaq durmaq lazımdır. Sadəcə vaxtı düzgün bölmək lazımdır. Vaxtı düzgün bölmək lazımdır. Yenə də deyirəm, bayaq e, ola bilsin bir qədər efir ifadəsi deyil, laqırtı vasitəsi deyil. Telefon bunun üçün yaramayır. Təbii ki, boş boşluqlar boş -boş münasibətləri olur. tənzimləmək üçündür. Hı -hı. Ən zəmində bayaq dediyiniz kimi də indi internet vasitəsidir. Orda çoxlu göstə göstəricilər var. İnternet kimi istifadə olunur lazım gələndə. Böyük informasiyalar var və sərhədlər elə xır lazım gəldikdə eləmək olar adət halında alır bəzən telefonla danışmaq və pis vəziyyətə gətirib çıxarır. Bəli, maniya olmasın da. Bəli, bəli, həqiqətən belədir və siz çox gözəl vuruladınız ki, telefon yaxşıdır, amma qədərində danışmaq və lazım olan informasiyanı bir-birimizə ötürmək üçün çox yaxşı vasitədir. Amma ki biz bəzi məqamlarda onu ondan keçiririk. 1-ci sayımızda tamaşaçılarımız izlədi ki, biz ə, Azərbaycan filmlərinə bağlı bir qısaca ə, süjet hazırlamışıq. Orda da ə, aşırı dərəcədə telefonla danışmaq və hətta söz qutarıb, nə bilim, neyinim, hə, hı, bax bu kimi qısaca sözlərlə ə, ki qarşı tərəfdən salğışmaq istəmirlər. Dediq adiət halını danışdıq, biz adiətlərimizdən danışacağıq, amma yaxşı adiətlərimizdən, milli adiətlərimizdən e, bu günlər isə e, şəkildə olan e, bir çətklişimiz oldu və şəki halvasının hazırlanmasını e, mən təqdim edəcəm sizə. Gəlin birlikdə izləyən adiətlərimizi, yenidən süğəyə söhbətimizi davam etdirəcəyik. MÜZİK